Əziz dostlar, biz bugün qonşuluq mədəniyyətindən danışacaq. Belə baxanda biz Azərlə də həmkarıq, sanki bir efir qonşularıyıq da. Buradan süjeti bir-birimizə ötürürük. Kim hansımız qonağa keçəcəyi, hansımız sual verəcəyi deyə qonşular arasında bunu belə deyək də bərabər şəkildə bölürük. Əziz dostlar, qonşuluq mədəniyyətindən danışacaq. Niyə bugünkü gündə qonşuluq mədəniyyəti bir 20 il bundan əvvəlki kimi deyil? Sanki yadlaşırıq. Bu bəlkə də individuallıqla bağlıdır, bəlkə də separasiyaya olan böyük maraqla bağlıdır. Bir sözlə bunu biz efirimizdə maraqlı bir qonağımızla müzakirə edəcəyik. Efirimizin qonağı folklorşünas, Folklor İnstitutunun mifologiya şöbəsinin müdiri, filologiya elmləri doktoru, professor Seyfəddin Rızasoy. Seyfəddin müəllim, sabahınız xeyir. Hoş gəlmisiniz. Necəsiniz? Hər vaxtınız xeyir olsun, kefiniz yaxşı olsun. Təşəkkür edirik. Seyfəddin müəllim, öncə bir qısa bu məsələyə aydınlıq gətirərdik. Bugününə gəlməmişdən öncə, o qonşuluq mədəniyyətinin tarixi, ənənələri nə vaxtdan formalaşmağa, ümumiyyətlə necə meydana gəlməyə başlayıb? Sual çox maraqlıdır. Mən həmişə televiziya verilişlərində olanda adətən aparıcıların dilindən də söz götürürəm. Mövzunu yaxşı qoyubuz, qonşuluq mədəniyyəti. Burada mədəniyyət həm sosial-antropoloji mənadadır. Yəni, qonşuluğun istənilən tipi bir mədəniyyət hadisəsidir. Amma bir də var, qonşuluq bir xalqın, etnosu, millətin mədəni dəyərinə çevrilir. Əgər biz Azərbaycan xalqından danışırıqsa, qonşuluğun onun milli şuurdakı yerindən danışırıqsa, onda biz onu sosial-antropoloji hadisə kimi yox, məhz milli mədəniyyət kimi şərh edirik. Keçir gəncə sizin sualınıza, dediniz ki, haradan başlayırıq? Azərbaycan zəngin bir tarixə malikdir. Çoxlu ictimai-iqtisadi formasiyalardan və milli ideoloji qatlardan keçib. Bütün bu milli ideoloji qatların hamısında qonşuluq hadisəsi həm fiziki, həm də mənəvi hadisə kimi ideoloji sistemin içərisində olub və Azərbaycan xalqı qonşuluqla bağlı olan bütün qonşuluq mədəniyyəti ilə bağlı olan bütün o mütərəqqi milli davranış formulları bizim milli şuurumuzda bugünə kimi yaşaya-yaşaya gəlib. Biz bunu müasir mədəniyyətimizdə də bugün müşahidə edirik və bizim milli şuurumuzda da bu yaşamaqdadır. Əvvəla, məsələn, bizim zəngin abidələrimiz var. Məsələn, Azərbaycan xalqının, Azərbaycan etnosu tanrıçılıqdan keçib, tanrıçılığın özünün qonşuluq fəlsəfəsi olub. Yəni, o tanrıçılıq dini ideologiyasının tərcibçisi olub. Yaxud biz, məsələn, atəşpərəstlikdən keçmişik, onun bütün nümunələr hamısı Novruz bayramında qorunub qalıb. Ondan da sonra biz yeryüzünün axırıncı dini olan Allah Təalanın Cəllə Cəlalı Vəzməşanının yeryüzünü endirdiyi İslam dini ki gəlib, o qonşuluq mədəniyyətinin İslama məhsul kanunları, formulları var. Biz onu da qəbul eləmişik və çox maraqlıdır. Çox maraqlıdır ki, Azərbaycan milli şuurunda İslamdan qonşuluğun gələn haqları, davranış formullarından əvvəlki davranış formulları bir-birinin üstə düşüb və qonşuluq mədəniyyəti bu dəqiqə Azərbaycan xalqının sözün həqiqi mənasında milli kimliyini müəyyənləşdirən bir düşüncə layıdır. Məsələn, icazə versəniz bir detal deyərdim burada. Bax, bizim qonşularımız var. Mənfur qonşularımız, adətən biz onları belə işarə edirik. Mənfur qonşularımız bizə nankorluq elədilər daim. Daim nankorluğu bizə qarşı elədilər. Amma onların nankorluğu bizim onlara münasibətimizdə heç vaxt bizi onlara çevirmədi. Biz daim qonşularımıza münasibətdə, onların uşaqlarına, körpələrinə, müharibə mədəniyyətinin özündə də biz öz milli kimliyimizin qonşuluq mədəniyyətindən çıxış etdiyimiz üçün, Allah Təalanın qoyduğu qayda-qanunlarla çıxış etdiyimiz üçün və səbr etdiyimiz üçün Allah Təala da bizə öz mükafatını verdi, bizi qələbə ilə mükafatlandırdı. Niyə? Çünki biz qonşuluğun ta qədimlərdən ilahi dəyərlərlə süslənmiş formalarını özümüzdə qoruduq və biz mükafatımızı aldıq. Siz dediniz ki, belə laf qədim dövrlərdən danışdınız. Maraqlıdır ki, ümumiyyətlə, bizim folklorumuzda qonşuluq mədəniyyətinə necə önəm verilib, hansı faktlarla bizimlə bölüşə bilərdiniz? Fikriniz maraqlıdır. Bölüşə bilərəm, elə mənim sahəm bundan ibarət. İndi daha böyük kitabımız var Seyfəddin müəllim və maqaj açıldı, gəldi bizim qabağımıza. Birinci, mən Oğuznamədən danışmaq istəyirəm. Oğuznamələrdən, yəni bizim qədim dastanlar, xüsusilə Oğuznamə dastanları, ümumiyyətlə bizim milli pasportumuz, yəni Kitab-ı Dədə Qorqud bizim kimliyimizin, bütün dəyərlərimizi bir yerə toplayan, bizim kimliyimizi təqdim edən abidədir. Elə bir cibimizdə gəzdiyimiz pasportdur. Bu mənada Oğuznamədə belə gəlir: qonşu haqqı, tanrı haqqı. Bəli, bəli, bəli. Yəni, bu nə deməkdir? Qonşu haqqı, tanrı haqqı. Yəni, qonşunun haqqını verərsən, tanrının haqqını verərsən, qonşunun haqqını tapdalayarsan,
Tanrının haqqını tapdalayarsa, bu mənada ki, haqqı tapdalayanda mükafatlanacaqsa, cəzalacaqsan, eyni zamanda qonşunla yaxşı rəftar eləyəcəksənsə, mükafatlanacaqsan. Məsələn, Oğuz atalar sözlərindən biri belədir ki, qonşunun inəyini iki istəki, üç istəyir ki, sənin iki inəyin olsun. Yəni, burada bir dərin məna var. Bunun müxtəlif formalar var. Məsələ bıraksınlar ki, yəni, tutaq ki, inəyi də verən, xeyr bərəkəti də verən Tanrıdır Oğuz Namiyyə görə. Amma Tanrı bizdən tələb eləyir ki, sən öz ətrafının xoşbəxtliyini istəyir ki, o xoşbəxtlikdən sənə də payı üçün. Bax, bizim milli mənəviyyatımızın ən dərin formallarından biri budur. Sən ki, paylaşdıqca xoşbəxtliyi də artır. Bir dənə də maraqlı deyim sənə, Oğuz Namiyyədən, Allah rəhmət eləsin, Samet Əlizadə Leningraddan tapılmışdı. Oğuznamə atalar sözlərinin orada bir gözəl bir atalar sözü var. Mən onu qeyd edib gətirmişəm. Deyir ki, qonşun kimdirsə, qardaşın da odur. Yəni, qardaş o demək ki, qarındaşdır. Yəni, eyni anadan doğulmaq deməkdir. Amma qonşunu Allah təala ki, sənə qismət edir, özündən asılı olmayan hadisədir. Gəlirsən, bir yerdən ev alırsan, bilmirsən qonşun kimdir. Bir ki, Allah adamı belədən qonşudan qorusun. Bəli, Allah onu sənə qismət edir, amma Allah təala Oğuznamədə Tanrının buyruğuna görə qonşu sənin artıq qardaşındır. Ondan da sonra gəlir bizim Novruz mədəniyyətimiz. Mən istəyirdim ki, o Novruz mədəniyyətindən də xüsusi olaraq danışam. Ondan danışmaq vacibdir. Demək, Novruzda çox maraqlı bir detal var. Deyir ki, əgər küsülü qalsam, 7 il küsülü qalacaqsan. Bu inancdır. Amma bu inancla bizim xalqımız əsrlər boyunca yaşayıb. Ona görə də əgər qonşunla il ərzində problemin yaranırsa, il ərzində sənin problemi yanarsa, Novruz fəlsəfəsi, Novruz düşüncəsi, xalqımızın Novruz psixologiyası bizdən tələb eləyir ki, biz onunla barışaq, hökmən barışaq. Çünki ən yaxın odur, qonşudur, evin içərisidir, biz ondan hökmən barışmalıyıq. Və qonşuluğu özdəki Novruzun fəlsəfəsi, Novruz davranış kompleksi təkcə fərdlərə aid eləmir, təkcə evlərə aid eləmir, kəndlərə də aid eləyir, şəhərlərə də aid eləyir, millətlərə də aid eləyir bütün bunların hamısını. Seyfəddin müəllim, yaxşı, bəs bugünümüzə tam olaraq gəlsək, çağdaş vaxtda bu dəyərlər necə dəyişib? Buna həm də maraqlıdır bilmək, yəni sizin nəzərinizdən bir diqqət yetirmək, hansı amillər səbəb olub? Bu, biraz sosioloji məsələdir. Doğrudan da sözün həqiqi mənasında, məsələn, siz burada aparıcılar siz olaraq, dostlar, siz səsləndirirsiniz 20 il bundan qabaq, amma mənim yaddaşım 20 il bundan qabaq yox, tutaq ki, bir 50 il bundan qabağın, tutaq ki, məsələn, dostluğu var. 50 il bundan qabaq mənim tutaq ki, 13-14 yaşım olardı və qonşumuzdan kəhillənə, Allah rəhmət eləsin, gələrdi, nəvəsi Saməddini də gətirərdi. Onlar evdə oturardılar, çay içərdilər, axşamlar söhbət eləyərdilər. Mənim üçün də bir bayram olardı ki, çünki dostum gəlirdi, bizi vaxt yetirirdik. Ondan sonra yavaş-yavaş televizor çıxdı. Televizor əvvəl çıxandan sonra adamlar kimin evində televizor varsa oraya yığışardılar. Bunu mən gözümlə görmüşəm. Sonra hər kəsin evində televizor oldu. Bəli, televizor hər kəsin evində olandan sonra artıq hamı televizorun başına yığışdı. Əslində, informasiyanın başına yığışdı. Yəni, televizor insanlara, televiziya insanlara imkan verdi ki, insan özünün dar dairəsindən çıxsın, tutaq ki, məsələn, hökumətə, dövlətə, xaricə cürbəcəri informasiyalara köklənsin. Yavaş-yavaş qonşuluq mədəniyyətinin bizə keçmiş əsrlərdən qalan xüsusilə davranış formulları aradan qalxmağa başladı. Müasir dövrdə qonşuluqdan bir qədər qaçmaq ənənəsi var ki, bu da müasir dövrün, demək, müasir dövrlə bağlıdır. Müasir dövrün informasiya texnologiyalarına sıx bağlıdır. Məsələ nədən ibarətdir? İndi hamının əlində telefon var. Hamının əlində internet var, hamı sosial şəbəkələrə qoşulur. Bu, bizə nəyə imkan verir? Bu, bizə artıq qonşularımızın coğrafiyasını genişləndirməyə imkan verir. Biz qonşu deyəndə ancaq evimizdəki qonşunu nəzərə tuturduq. Amma internet bizə tanışlıq saytları və s. sosial şəbəkələr bizə geniş imkan verir ki, biz istədiyimiz adamla ünsiyyət saxlayaq. Bu, sanki o qonşu get-gəlinə, qonşu söhbətinə, ehtiyacı aradan qaldırır. Ehtiyacı, bəli. Amma bir dənə də amil var ki, bunu sosioloqlar demirlər. O amil nədən ibarətdir? Əslində, qonşulardan qaçmaq, indi informasiya bolluğundan qaçmaq deməkdir. Yəni, bizim əlimizdəki telefon,
cürbətür sosial şəbəkələr bizə istədiyimiz informasiya ilə, belə deyək, informasiya demək, informasiya vahidi ilə, informasiya fərdi ilə ünsiyyət saxlamağa imkan verir. Biz özümüz o, tutaq ki, informasiyadan doyandan sonra artıq bizim istirahatimizə ehtiyac qalır və insan tənhalıq istəyir, insan təklənmək istəyir, informasiya bolluğundan qaçmaq istəyir. Bu zaman onun üçün qonşu ümumiyyətlə artıq hadisəyə çevrilmiş olur. Seyfəddin müəllim, bəzən hətta, məsəl üçün, o dövrləri götürsək, duz olmayanda qonşuya gedib götürürdü. İndi çatdırılma şirkətləri var, gecənin neçə saatı da olsa. Ay, sifariş edəşdə duzu çatdırırlar. Evdə bir çörək bişəndə, bir qoğal bişəndə, mütləq, mən belə görüb böyümüşəm də. Bilmişim. Sağ qonşu, sol qonşu, bir də ki, kənddə yəni böyümüşəm, üzbəüz qonşu. Mütləq ki, onlara yəni bir pay çatmalı idi. Məsələn, qonşumuz tut çırpanda mütləq ki, bir boşqab özü də ən seçilmişlərini, oradan belə ən irilərini seçib bizə göndərərdik. İçi payla da o geri gedərdi. Yaxşı, bugün o dəyərləri bu urbanizasiyada, bu qloballaşma vaxtında necə sizcə biz oyaq saxlaya bilərik? Hansı alətlərlə təbliğ eləyə bilərik? Ən mühümü elə bizim bugün içərimizdə olduğu aydır. İçərisində olduğumuz ay. Müqəddəs Ramazana. Şükür olsun Allaha ki, ideoloji qəliblər aradan qalxdı. Biz artıq sərbəst şəkildə oruc da tuta bilirik və orucluğun qaydalarına riayət edə bilirik. Mən ictimai televiziyaya və sizə təşəkkür edirəm ki, buradan xalqıma müraciət edib oruçlanların orucunun qəbul olması arzusunu ifadə edirəm. Allah bütün orucları qəbul eləsin və Ramazan ayının, Ramazan ayına bir var kənardan baxış, bir də var orucluğunun öz baxışı. Qırağdan baxanlar üçün bu biraz məsələn çətin gələn mənəvi bir belə mənəvi cismani hadisədir, amma oruc insanın ayrı bir psixologiyası olur. Və onun beynində orucluqla bağlı ilahi imperativlər var. Yəni imperativ əmredici davranış formullar var. Ramazanın davranış formullarından biri nədir? Ən başlıcası, əgər sən oruc tutursansa, axşam iftar edirsənsə, burada bir vergül qoyaq. Və sən bilirsənsə ki, qonşunda da oruç tutan, yaxud ümumiyyətlə oruç tutmayan ac insan, ehtiyacı olan insan varsa və sən bilə-bilə ona kömək eləmirsənsə, həmin ayın payını onunla bölüşmürsənsə, sənin nəinki orucun, bütöv namazın və ibadətin Allah Taala tərəfindən qəbul edilmir. Dinimizin qonşulara verdiyi ən böyük qiymət. Qonşun acdısa, yəni... İndi bu mənim dediyim, tutaq ki, məsələn, mənim dediyim adi bir humanist fikir kimi səslənə bilər. Amma bu, oruç tanıyan insan üçün, mömin insan üçün, Allah tanıyan insan üçün onun içərisində onun davranışını müəyyənləşdirən ən ciddi formullardan biri, davranış formullarından biridir. O mənada siz deyirsiniz ki, məsələn, qonşuluq mədəniyyətini necə bərpa eləyək, necə edək ki, o qonşuluğun şirin aurasını yenidən yaşayaq. Məsələ burasındadır ki, elə bunun üçün həmişə qonşuluq istəyir tanrıçılıq dövründən olsun, istəyir zərdüşlük dövründən olsun, istəyir İslam dövründən olsun və bugün də olsun həmişə bizim Azərbaycan xalqının qonşu mədəniyyəti ilahi dəyərlərlə süslənib. Ona görə ilahi dəyərlərlə süsləndiyi üçün də bax bizim hamımızı bu cür olmağa məcbur edir. Oruç tutan öz payını əgər aparıb öz tikəsini qonşu ilə böləcəksə, qonşu da qonşuya baxar, özünü o da yaxar. Seyfəddin müəllim dedi, bitdi. Təşəkkür edirik. Seyfəddin, mən bu mövzuda danışmam, amma oruc bir başqa ləzzətlə danışırdı. Allah olsun, sizin də tutduğunuz orucları qaldı. Çox sağ olun. Seyfəddin müəllim, bizim çox az vaxtımız qalıb. Mənə bir də siz hansı məqam maraqlıdır? Bax, siz bu qədər bizə danışdığınız müddətdə o qədər faktlar gətirdiniz, o qədər araşdırmalarınızla bölüşdünüz. Hardan araşdırırsınız bu məlumatları? Bu qədim adət ənənələrimizi hansı yollarla araşdırırsınız? Bu işinizin spesifikasıdır, amma maraqlıdır. Bölüşün bizimlə. Pis olmasın, mən belə doğulub kitabların arasında düşmüşəm, ailəmiz savadlı olub. Sonra da birinci kursun Pedagoji Universitetdə, ikinci kursunda mən Mirzə Fətəli Axundov adına kitabxanaya girmişəm və mən orada yaşamağa başlamışam. Elə bir kismən çıxıb, hətta bir zarafa da deyim ki, belə... Hətta mənim nişanlımdı mən ora görməyə gəlirdi, mən gedmirdim onu. Yəni, kitabxanada, mənim həyatım kitabxanada keçib xanım. İkincisi, mən folkloşunasam. Bizim ümumiyyətlə həyatımız bundan ibarətdir. Bütün bunların biz hamısını laybalay öyrənirik və bu arada biz tədqiqatlarda aparırıq. Əhsən, sizə can sağlığı arzulayıram. Fəaliyyətinizə böyük uğurlar arzulayıram. Əziz dostlar, nəzərinizə çatdıraq ki... Bütün qonşularımıza salam olsun, amma gecə səs-küy salan, yəni qonşuya narahatlıq yaradan qonşuları yox. Çox sağ olun, Seyfəddin müəllim.